Birləşmiş Krallıq tarixi mərasimə hazırlaşır. Belə ki, bir aydan daha az müddətdə Kral 3. Charles'ın tacqoyma mərasimi keçiriləcək. Elə bu səbəbdən tarixi mərasimin yeni təfərrüatları açıqlanıb. Birləşmiş Krallıqda artıq geri sayım başlayıb, bir aydan da az vaxt qalıb. Westminster Abbatlığında Kral 3. Charles'ın tacqoyma mərasimi baş tutacaq. Elə bu səbəbdən də bu tarixi mərasimlə bağlı yeni təfərrüatlar açıqlanıb. Belə ki, tacqoyma mərasimi günü iki müxtəlif faytondan istifadə ediləcək. Bununla belə mərasimin marşrutu 1953-cü ildə monarxın mərhum anası 2. Elizabetin marşrutu ilə müqayisədə daha qısa olacaq. Əvvəlcə Kral 3. Charles Buckingham sarayından Westminster Abbatlığına brilliant yubileyi faytonu ilə yola düşəcək. Yanımdakı bu fayton Buckingham sarayının Westminster Abbatlığına gedən yürüşün əsas hissəsini təşkil edəcək. Bu brilliant yubileyi faytondur. Buckingham sarayındakı ən yeni vaqon. Faytonun içində sarı iplə örtülmüş parçadan, ön hissəsində xüsusi ağac üstü naxışlardan istifadə edilib. Kral 3. Charles həyat yoldaşı ilə geri qayıdarkən isə 1762-ci ildə hazırlanan qızılı rəngli faytondan istifadə ediləcək. Onun uzunluğu 7, hündürlüyü isə 4 metrə yaxındır. Faytonu dartmaq üçün 8 at lazımdır. Bu ölkənin ikinci ən qədim faytonudur. 1762-ci ildə hazırlanıb və bu faktda onu dünyanın ən qədim arabası edir. Bir neçə əsr əvvələ qayıtmaq mükəmməl hissdir. Xüsusilə indiki müasir yollarda bu faytonları izləməklə. Faytonu buradan çıxarmaq olduqca çətindir. Aydındır ki, o bura üçün nəzərdə tutulmayıb. Ona görə də biz faytonu çıxarmaq üçün pəncərəni və divarın bir hissəsini sökməliyik. Qeyd edək ki, 6 may tarixində baş tutacaq tacqoyma mərasimində Kral 3. Charles'ın 74 yaşı olacaq. Beləliklə də o, indiyə qədər tacı almış ən yaşlı monarx olacaq. Raya Ramazanova, Aysən Ələkbərova, İTV Xəbər.